Hem bizim hem sizin azadlığınız uğrunda. Əziz Türk qonşularımız. Mənim əziz Türk dilli tamaşaçılarım. Mən bugün ancaq sizə müraciət edərəm. Nə mənim həm yerlilərim olan talışlara, nə ləzgilərə, nə də avarlara. Ancaq və ancaq sizlərə. Bugün sizin və bizim yaşadığımız Azərbaycan adlı ərazidə dramatik hadisələr baş alıb gedir. Hər şeyi qırağa qoyaq. Eləcə də bu süni adı o cümlədən. 10 illərlə bundan öncə yad illərin geopolitik maraqlarına xidmət etməkdən ötürü yaradılan bu siyasi birliyi. Hər şeyi qoyaq qırağa. Biz bunlardan çox danışmışıq. Və siz də bunu çox yaxşı bilirsiniz. Bugün bütün bizləri başqa bir sual maraqlandırır. Hazırda dövlət kimi adlandırılan bu qurum bizim ümumi evimiz yox. Bura bizim ümumi zindanımızdır. Harda biz sürünən həyat tərzini yaşayırıq. Siz əlbəttə illüziyalarla qapıla bilərsiniz ki, bu böyük zindanın məhbusları ancaq talışlar, ləzgilər, tatlar və başqa köklü xalqlardır. Titul xalq olan sizlər isə məhbus olduğunuz halda başqa məhbuslara nisbətdə çoxlu üstünlüklərə maliksiz. Əslində isə bu belə deyildir. Sadəcə olaraq bu illüziyadır. Bundan başqa heç nə. Artıq hər şeyin saf çürük etmə vaxtı yetişmişdir. Biz nəyə görə və nə üçün yaşayırıq? Nəyə can atırıq? Nəyi ələ gətirmək istəyirik? Hər şey yenidən ondan asıldı ki, siz təpədən dırnağacan korrupsiya çirkabında çobalayan bu hökumətin yenidən sizlərə vətənpərvərlik, bütöv vətən, Türk birliyi kimi şuarlarla gözdən pərdə asmaqla sizin beyninizi dumanlandıran bu yalan vədlərə inanasız və bununla sözün əsl mənasında Azərbaycanda hökm sürən bu dramatik durumdan qurtulmaq üçün sizi təmkinli olmağa çağırsınlar. Belə hal sizi iyrəndirmir, mənim əzizlərim. Haçan milyardlarla dollar yığan yekəqarın nazir, hansı ki ailəsi xaricdə yağbal içində üzür, sizin üçün vətənpərvərlikdən və ölkənin bütövlüyündən dəm vurur. O ölkənin hansı ki o ancaq və ancaq özünün gəlir mənbəyi görür. Yadınızda saxlayın, mənim əzizlərim. Bu boyda hökumətin, iqtidarın heç bir nümayəndəsi, saha müvəkkilindən tutmuş, gömrük işçisinə qədər, nazirindən tutmuş, prezidentinə qədər bütün öz çoxsaylı qohum əqrabası ilə onlar özlərini bu ölkədə görmürlər və öz talilərini bu ölkəyə bağlamırlar. Siz onların xalqı deyilsiniz. Siz onlar üçün sadəcə aldadılıb soyulmaq üçün mümbüt bir sahəsiz. Hansı Türk birliyindən söhbət gedə bilər, əgər sizlər başqa-başqa dünyalarda yaşayırsınız? Bu yaşam tərzi sadəcə ondan ibarət ki, biriniz tam müflis halına düşəsiniz, digəriniz isə gündən günə varlana. Siz heç düşünmüsünüz ki, mənim əzizlərim, Əliyev klanı bütün aliqarxlar dəstəsinə qoyaq qırağa. Trilyonlarla məbləğə sahib olduqları halda belə bir kritik vəziyyətdə özlərini sahib olduqları məbləğlərindən cüzi bir hissəsini xalqı və dövlətə kömək yolunda xərcləsinlər. Heç olmasa, müflis olunmuş xalqa ağzından ölməməyə kömək etsinlər. Onlar bu əmələri ilə kasıblaşa bilərlərmi? Əlbəttə, belə əməl xalq arasında onların hörmətini qaldırmazdımı? Bəlkə bununla onlar öz vətənpərbərliklərini nümayiş etməzdilərmi? Amma Əliyevləri hətta şəxsi reytingləri maraqlandırmır. Onlar özlərini kapitalları ilə nə qədər əl çatmaz hiss edirlər.
Onlar xalqın həyatına çoxdan tüpürmüşlər. Hansı ki, bütöv millət, bütöv dövlət çağırışları ilə hər dəfə sizlərə müraciət edirlər. Burada nə bütöv millət, nə bütöv dövlət var. Əliyevlər və onların bütün idarə edici usul idarəçiliyi üçün bütöv millət və bütöv dövlət anlayışı ancaq və ancaq şəxsi kapitallarıdır. Və bu elə bir dövrdə baş verir ki, o vaxtı sadə xalq günü gündən güclə calayır və aclıq şəraitində yaşayır. Bununla da onlar bütün bu hərc-mərclik və aclıq vaxtı təmtəraqlı qonaqlıqlar, ziyafətlər fonunda intiharlara əl atmaq məcburiyyətində qalırlar. Qocalar və uşaqlar soğudan donur. Analar son tikələrini körpələrinə verir. Cavanlar əxlaqsız yollara yuvarlanmaq məcburiyyətində qalır. Mənasız və perspektivsiz yaşayan tərzi ilə üz-üzə qaldıqları halda. Bu vaxtda onların arvadları və qızları dünyanın ən bahalı sanatoriyalarında bahalı, zəfəranlı vannalar qəbul edir. Özlərini bahalı yağlarla, eksotik masajlarla əyləndirir. Qiyməti $1000 olan şampan arağı içir, milyonları kazinolarda saxlayırlar. Bununla da belə onlar sizlərin, düşmənlərinin kim gəldiyi olduğunu deyirlər. Yalnız özlərindən başqa. Farsları, erməniləri, rusları, talışları, qafqazları. Tüm bu var dövləti əllərində olduqları halda mənim əziz qonşularım, onlara inkişaf etmiş bir dövləti qurmağa nə mane olmuşdur? Sizlərə başqa xalqlara nifrət etməklə yaşamaq hələ də boğaza yığmayıb mı? Hansı ki, bir dəstə yaramazlar bu əqidəni sizlərə sırıyırlar. Bəs siz hiss etmirsiniz ki, bu nifrət mənbəyini sizlərdə oyatmaq istəyənlər məhz sizin başqa hisslərinizi kütləşdiriblər. Sadə insanpərvərlik həqiqəti qavramaq hissini, nəhayət özünüzün insanlıq səviyyənizi hiss etmək hissini. Bəlkə sizləri ruslar talamışlar, bəlkə ermənilər talamışlar, bəlkə farslar ya talışlar talamışlar, bəlkə onlar sizin ballarınızın əlindən son tikə çörəklərini qapıb almışlar. Əgər bir az dərindən fikirləşsəniz, görərsiniz, bu xalqların nümayəndələri nəinki sizin balalarınızın əlindən son tikə çörəklərini almışlar. Əksinə onlar balalarınıza dərs öyrətmiş, onları müalicə etmiş, mədəni adam olmağa kömək etmişlər, həyatda yaşamağa düzgün yol göstərmişlər. Bəs deyə bilərsiniz, hansı gənclərimiz yetişib bu dırnaqarası həqiqi türklər olan vətənpərvər sahiblərinizin dövründə? Özlərində qapanmış, uzaq görənliyi olmayan, savadsız, özlərinə inanmayan, nifrət zəhəri ilə dolu, öz şəxsi düşüncəsi olmayanları onlar yetişdiriblər. Bəs övladlarınız yazıq deyil, bəlkə bu onların bütün həyatının dramı deyil, bəlkə bu milli bədbəxtçilik deyil. Yəni, Qarabağ sizin bədbəxtçiliyinizin əsas səbəbidir. Lap belə deyək, o indi olaydı Azərbaycanın tərkibində. Yəni, başqa bir dəyişiklik olardı mı? Əlbəttə, olanı yalnız o olardı ki, həmən o oliqarxlar ailələri bir az da varlanardı. Haram tikə yiyənlərin sayı yüzlərlə artardı. Amma sizlər üçün hər şey bir şey dəyişilməz qalardı. Yadınızda saxlayın. İnsan həyatda yalnız bircə dəfə yaşayır və o azad dünyaya gəlir və onun azad, firavan yaşam haqqı var. Ağlınızı bu yolda sərf edin. Sizin üçün itirməyə artıq heç nə qalmayıb. Sizin əlinizdən hər şey alınıb. Bu zındıqlara inanmayın. Onlar artıq sizin dəyərli dininizə də əl atmışlar. Onlar üçün qiymətli heç nə yoxdur. Onlar indi sizin üçün yeni başaldıcı maneverlər düşünəcəklər. Sizləri qonşularınız olan talışlara, ləzgilərə
ve başkalarına karşı kaldıracaklar. Onlar günahkarları aktarır ve bu işte sizi alat edecekler. Ama indiki vaziyette günahkar yalnız ve yalnız onlardılar. Onlar halkın esas düşmanlarıdır. İster bu halklar avtakton halklar olsun, isterse de Türkler. Hansı talileri onları süni şekilde yaradılmış Azerbaycan adlı süni bir devletin terkibinde yaşamağa vadar etmiştir. Azizlerim, Lenin öz vaxtında belə demiştir. Bir-birlerinizi başa düşmekten ötürü ve bir-birlerinize hürmet etmekten ötürü bize en evvel bir-birimizden ayrılmak ve uzak ve herkes öz evinde yaşamağı seçmelidir ve yaşamalıdır. Necə ki bugün bu bizlere de şamildir, yani lazımdır. Bugün bize bir-birimize kenardan bakmakla aramızda olan sivil əlaqələr yaratmaqla və mehriban qonşu kimi yaşamaq lazımdır. Axı bu nəyə oxşuyur? Qonşu gəlib sənin evində sənin üçün ağalıq edir. Belə yaramaz mənim əzizlərim. Bu Allaha xoş gələn hal deyil. Gəlin hər kəs öz evində yaşasın. Siz Şirvanda, biz Talışıstanda. Avarlar və Ləzgilər Ləzgistanda və Avaristanda. Və düşünməyin ki, siz nəyi isə itirirsiniz. Əslində, siz neyse tapırsınız. Gəlin despotluqdan xilas olun. Lazımsız illüziyaya kompleksindən qurtulun. Torpaq insana Allah tərəfindən verilir və hamıya məxsusdur. Nəhayət bizim hamımıza ahirətə qoşmaq üçün 1-2 metrəlik torpaq bəhs edəcək. Bunun fərqi yoxdur. Siz böyük imperiya tərkibində yaşayırsınız ya da balaca bir sosial ideoloji yola gedən rahat kiçik bir ölkədə. Fikirləşin, hansı yaxşıdır sizin üçün və sizin övladlarınızın sülh və rahatlıqla yaşaması üçün Çex və Slovakiyanın sivil formada ayrılmasına nəzər yetirmişsinizmi? Bəlkə bu xalqlar indi bütöv Çexoslovakiyasız pis yaşayırlar. Soruşun onlardan, Çexlərdən və Slovaklardan. Gəlin əl-ələ verib, bu mənfur rejimi devirək və ayrılıb sülh şəraitində yaşayaq. Sizin və bizim ümumi qələbəmiz naminə, mənim əziz türk qonşularım, irəli! Füzuli, Ağsu, Lənkəran, Astara, Quba, Ağcabədi və eləcə də Azərbaycan adlı məkanın digər rayonlarda insanların küçələrə axışması yalnız və yalnız başlanğıcdır. Artıq 20 il müddətində Əliyev klanı bu insanları öz torpaqlarında girov halında saxlayır. Artıq övladlarına çörək tapa bilməyən insanlar mitinglər vasitəsilə narazılıqlarını göstərirlər. Bunun müqabilində ölkə rəhbərləri pat vəziyyətində qalırlar. Onların bu dövlətin pullarını bütünlüklə xarici dövlətlərə daşımaqlarından ölkəni müflis hala çatdırmışdır. Az bir zaman ərzində ölkəni bütünlüklə ixtişaşlar bürüyəcək. Çox güman ki, İlham Əliyevi Qaddafinin aqibəti gözləyir. Satılar ondan al satılar. Bu pul övləsəsidir. Sizə bir lokma çölü lazım deyil. Hərəsini 10 dənə villa sən, bir villa lazım deyilsə. Götürsə də, qalanı satıb qoysunlar büdcəyə, büdcəni yeyiblər. Zamanı bunu versinlər özlərinə. Ucar sakini özünü əhalinin sosial müdafiəsi mərkəzində doğradı. Ucar rayonunda intihara cəhd edilib. Mənbədən gələn məlumata görə, şəhərin Şəhriyar küçəsi ev 6 ünvanında yaşayan 1967-ci il təvəllüdlü Elxan Məmmədoğlu Məmmədov özünə
bədənin müxtəlif nahiyələrinə bıçaq və digər kəsici alətlərlə xəsarətlər yetirib və üstünə neft dökərək yandırmaq istəyib. Yaxındakı insanlar onun özünü yandırmasının qarşısına alıb. Bildirirlər ki, xəsarət alan Elxan Mahmudov təcili olaraq Ucar Mərkəzi rayon xəstəxanasına yerləşdirib. Xəstəxanadan verilən məlumata görə Məmmədovun başına, çiyinlərinə, qarnına kəsilmiş, deşilmiş yaralar var. Zərərçəkənin ünvanı sosial yardım ala bilməməsi səbəbindən bezərək intihara cəhd etməsi deyilir. Buna görə o özünə xəsarət Ucar rayon əhalinin sosial müdafiəsi mərkəzində yetirmişdir. Bu hələ bizlərə çatan xəbərlərin yüzdə birisidir. Bu cür bütün Azərbaycan gündədir. Ar olsun insanları belə hala çatdıran Əliyevlər rejiminə. Bizə çatan xəbərə görə Zaqatala İcra Hakimiyyəti dünən təcili toplantı keçirdi. Toplantının məqsədi 30 yanvara təyin edilmiş mitingdir. Artıq rayon ərazisində qeyri-qanuni olaraq dırnaqarası komendant saatı elan edilib. Gecələr küçəyə çıxma yasağı qoyulub və kənd sakinlərinin şəhərə gəlişinə maneələr yaradılır. Ciddi yoxlamalar aparılır. Zaqatala icra başçısı Zaqatala şəhərini bağlamaq bölgə kimi öz istəyi qorxusu üzrə idarə edir. Bu qanunsuzluğa qarşı ölkə rəhbəri dərhal açıqlama verməlidir. İnsanlara belə divan tutmaq qəbul olunmazdır. Amma əslində isə kobud şəkildə qanun pozuntularının başında məhz elə balıq hafizin peyğəmbər kimi bizə təqdim etdiyi İlham Əliyev dayanır. İlham Əliyev müşavirədə qeyd edib ki, bürokratiya, korrupsiya, tikinti sektorunu, biznes mühitini körləyir. İlham Əliyev indi mi xəbər tutub bütün bunlardan? İndiyə qədər bilmirdim ki, korrupsiya, rüşvət, bürokratiya nəinki tikinti sektorunu bütövlüklə iqtisadiyyatı məhv edir. Bilmirdisə, niyə bilmirdi? Bəs bu ölkənin ictimai-siyasi fəalları uzun illər ərzində nə deyirdilər, nə yazırdılar? İlham Əliyev onda qulaqlarına pambıq tıxanmışdı, gözləri görmürdü. Niyə fikir vermir ki, bu deyilənlərə, yazılanlara? Yox, bütün bunları özü də bilirdisə, təbii ki, bilirdi. Bəs niyə tədbir görmürdü? Bu etirafların olması üçün vaxtı ilə 500 mindən artıq adamın çalışdığı ildə 10 milyard manat ətrafında sərmayə qoyan tikinti sektorunun batması şərt idi mi? Kadrlarda idarə etmə prinsipləri də eyni qalıbsa, belə etirafları nəyi dəyişdirəcək? Bütün işlərin başında yalnız və yalnız İlham Əliyev durur. Azərbaycan adlı bir məkanın baş oğrusu İlham Əliyev. Bu axşam Bakıdan bizə çatan xəbərə görə hazırda Azərbaycan deyilən məkanda hərc-mərclik sərhəd bilmir. Ölkə əhalisinin yaşayışının dözülməz vəziyyəti ilə küçələrə axışdığı bir halda polis işçiləri ölkədə heç bir qanun pozuntusunda yol verməyən bütün komersant və az-maz pulu olanları saxlayır, şöbələrə aparıb soyurlar. Nəzərinizə çatdıraq, bu artıq adi hala çevrilmişdir. Ölkədə rəhbər kimi adı çəkilən İlham Əliyev ölkə rəhbərliyi vəzifəsində impotentliyini nümayiş etdirir. Bununla belə hələ də istifa vermək niyyəti yoxdur. Ölkəni xaos, hərc-mərclik bürüyüb. Belə getsə, Azərbaycan adlı bir ölkədə vətəndaş müharibəsi labüddür. Burada deyiblər, it motaldan əl çəkdiyi, motal itdən yox. Bunlar nə düşünür? Niyə heç olmasa ömürlərində bir dəfə də olsa belə düzgün mövqələri ilə canlarını qurtarmaq istəmirlər? İstifa və yalnız istifa. Nardaran Ağsaqqallar Şurasının sədri azadlığa buraxılıb. Bir neçə müddət bundan öncə həbs edilən Nardaran Ağsaqqallar Şurasının sədri azadlığa buraxılıb. Bu barədə İslamın səsinə ailə üzvləri məlumat veriblər. Verilən məlumata qeyd edilir ki,
Natiq Kərimov barədə bugün məhkəmə iclası keçirilib və barəsində həbsdən azad edilməsi barədə qərar çıxarılıb. Qeyd edək ki, bir neçə gün bundan öncə Səbai rayon məhkəməsində Nadiram Axsaqlar Şurasının sədri Natiq Kərimov barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçilməsi haqqında qərar çıxarılmışdır. Nardaran hadisələrindən sonra Lənkəranda həbs olunan Ruhani'dən xəbər var. Nardaran hadisələrindən sonra Lənkəranda həbs olunan İlahiyyatçı Seyid Elman Ağayev Bakı İstintaq Tədricxanasına, Gürdaxanaya köçürülüb. Bu haqda İslam Azəri Aza Seyid Elman Ağayevin yaxınları məlumat verib. Məlumata görə Ruhaniyə Kürdaxanı Tədricxanasında yaxınları ilə görüşünə izin verilib. Görüş zamanı Seyid Elman saxlama şəraitindən şikayət etməyib və səhətinin normal olduğunu bildirib. Allah qapısını açın. Deyilənlərə görə İlham Əliyevin bu həbsdən də xəbəri yoxdur. İnanan daşa dönsün. Bu qaniçən insan neçə ailənin bədbəxtliyinə bais olan əsl despotdur. Allah cəzasını versin. Allah bütün məhbusların qapılarını açsın. Məzhəri Allah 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 Arzular məzhərin İsmin ilə başladım Ey arzular məzhəri İsmin ilə başladım Ey arzular məzhəri Ey olan zat-i qəni, ey gənc-i dövlət sərvəri Ey olan zat-i qəni, ey gənc-i dövlət sərvəri Ey səxavət mənbəyi, ey varlığı icad edən Dəyişməz cövhəri Ey qədim mülkü fənasız Ey dəyişməz cövhəri Allah, Allah, Allah Ey dəyişməz cövhəri Allah, Allah Məzhəri Gözəl söz söyləməkdə lütfi qıl
şehrim ile zahir olsun gizli hikmet ziverim. Şehrim ile zahir olsun gizli hikmet ziverim. Allah Allah hikmet ziverin. Allah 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 Allah. Arzular mezherin. Allah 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 Allah. Gizli hikmet ziverin. Allah Allah. Alın, bu halkı tamam soydunuz, ne toxtayıb, ne duydunuz. Zülmete heykel koydunuz, ahireti yada salın, daha bir zərbəni alın. Abalınız puldu sizin, halk deyilən quldu sizin. Gözləriniz kördü sizin. İndi bir qırağda qalın, daha bir zərbəni alın. Ölkəni bazar etdiniz, manatı tam xar etdiniz, yurdu tarımar etdiniz. İndi durub zurna çalın, daha bir zərbəni alın. Ay çatılar, ay qəmişlər, qarnı yekə görməmişlər, xalqa heç nə verməmişlər, biraz xəyallara dalın, daha bir zərbəni alın. Nə verdiniz bizlərə siz? Yağlı olsun vəzifəniz, zarıdı əldə ölkəmiz, sovurdunuz yağın, balın, daha bir zərbəni alın. Yetişib son məqamınız, bəllidir hər məramınız, halaldır xalqa qanınız, qoydunuz onu ayaq yalın, daha bir zərbəni alın. Daha bəsdir aldatdınız, halala haram qatdınız, yalan içində batdınız, sovurdunuz xalqın malın, daha bir zərbəni alın. Salam, efirdə əks sədadır. ABŞ Mərkəzi Kəşfiyyatının Kölgəsi, ABŞ-ın Özəl Kəşfiyyat Araşdırmalar Mərkəzi, Mərkəzi Kəşfiyyat İdarəsinin Kölgə Strukturu kimi tanınan Stratfor, Azərbaycan regionlarında bahalaşmaya qarşı baş qaldıran etirazlar barədə təhlil yayıb. Virtual Az xəbər verir ki, mərkəz neftin ucuzlaşmasının enerji daşıyıcılarının ixracından asılı olan digər keçmiş Sovet Respublikaları kimi Azərbaycana da ağırlı təsir göstərdiyini qeyd edir. Neftin ucuzlaşması nəticəsində Azərbaycan manatı 2 dəfə devalvasiya etməli oldu. İqtisadiyyatın artımı yavaşlayıb, ölkədə iqtisadi tələblərlə etirazlar baş qaldırıb. Prezident İlham Əliyev möhkəm hakimiyyətə malikdir, lakin əgər
neftin qiyməti yenə ucuzlaşmaqda davam edərsə və bunun yaratdığı iqtisadi əsablar dərinləşərsə, Azərbaycan qeyri-sabitlikdən soğurtlanmayacaq. Mərkəz deyərək bunu bildirir. Stratfor Azərbaycanın bir sıra regionlarında narazılıqların qiymətlərin artmasına, işsizliyə etiraz olaraq küçələrə çıxdığını xatırladır. Bu etirazlar həftə ərzində ayrı-ayrı yerlərdə qeydə alınıb. Bir çox regionlara təhlükəsizlik qüvvələri yeridilib, həbslər aparılır. Bakıda vəziyyət hələ sakitdir, lakin şübhəsiz ki, hakimiyyət mümkün etirazları əngəlləmək üçün bütün şəhər boyu təhlükəsizlik qüvvələrini hazır vəziyyətdə saxlayır, deyə mərkəzin analitikləri qeyd edir. Təhlildə deyilir ki, Azərbaycanda əvvəllər də etiraz aksiyaları keçirilib, lakin bu etirazlar əsasən Bakıda və yaxud ona yaxın bölgələrdə, məsələn, Nardaran, Sumqayıtda qeydə alınıb. Həm də etirazlar əsasən siyasi məsələlərlə bağlı olurdu. Siyasi partiyalar, dini qruplar və ya jurnalistlər tərəfindən təşkil edilirdi. İlham Əliyevin hakimiyyətdə olduğu 12 ilə yaxın vaxt ərzində ölkədə zəif etiraz mühiti olub. Müxalifət isə Gürcüstan və Ermənistan kimi qonşu ölkələrə nisbətən qeyri-effektivdir, deyə mərkəz bildirir. Təhlildə deyilir ki, indi bölgələrdə baş qaldırmış etirazların yaxın həftələrdə necə inkişaf edəcəyini izləmək lazımdır. Hələlik regionlarda az sayılı nümayişçilər küçələrə çıxıb. Əgər etirazlar böyüksə, digər şəhərlərə yayılsa, Azərbaycan ötən 10 ildə üzləşmədiyi sosial və siyasi təzyiqlə üzləşməli olacaq, deyə təhlildə bildirilir. Stratfor bildirir ki, Bakı ölkənin siyasi və demoqrafik özəyidir və Musavat kimi müxalif partiyaların regionlarda baş qaldırmış etirazlarından yeni tərəfdarı toplamaq, hökumətə təzyiqləri artırmaq üçün necə istifadə edəcəyini izləmək xüsusilə mühüm olacaq. Habelə, hökumətin etiraz dalğasına reaksiyası da həlledici əhəmiyyət kəsb edəcək. Xüsusən də etirazlar genişlənərsə. Bakı indiyə qədər nümayişçiləri yatırtmaq üçün həbslər və danışıqlar taktikasından eyni vaxtda istifadə edib. Əgər təhlükəsizlik qüvvələri daha aqressiv taktika istifadə etsə, ya etirazçılara toqquşmalar güclənsə, onda nə olacaq? Lakin əgər hökumət yumşalarsa və qiymətləri ucuzlaşdıra bilərsə, yaxud siyasi güzəşlərə gedərsə, nümayişçiləri yatıra və böyük çevrilişin qarşısını ala bilər. Mərkəzi Kəşfiyyat İdarəsinin kölgəsi deyərək proqnozlaşdırır. Nəhayət, mərkəz xarici aktorların da bu drama necə reaksiya verəcəyini izləmək lazım olduğunu bildirir. Təhlildə deyilir ki, Rusiya, İran, Türkiyə və Qərbin Azərbaycanda strateji maraqları var. Bakının Vaşinqtonla münasibətləri yaxşı deyil. Çünki Bakı, Vaşinqtonu onun daxili işlərinə qarışmaqda ittiham edir. Etirazlar güclənərsə, Bakının istənilən xarici müdaxiləyə dair həssaslığını daha da artıracaq. Mərkəz hesab edir ki, xarici aktorların bu vəziyyətdən necə istifadə edəcəyini yaxın həftələrdə izləmək lazımdır. İlham Əliyevin hər müşavirəsi ümidsizliyi daha da artırır. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli yanvarın 18-də İlham Əliyevin rəhbərliyi ilə keçirilən müşavirəni, o cümlədən Azərbaycanın beynəlxalq qurumlardan yenidən borc almaq, dövlət müəssisələrini özəlləşdirməyə çıxarmaqla bağlı hökumətin planlarını şərh etdi. Əli Kərimli bu barədə fikirlərini Facebook səhifəsində paylaşıb. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin qənaətincə sonuncu müşavirədə cəmiyyətə çox neqativ mesajlar verilib. Hökumət bu gün xalqa dedi ki, narahat olmayın, xaricdən çoxlu borc alacaq, olan qalan dövlət müəssisələrində özəlləşdirəcək. Xalq da düşünəcək ki, hələ ölkə neft pullarında üzən vaxt,
xaricdən 25 milyard dollardan artıq kredit almışsınız. O 25 milyarddan bizə bir faydası oldu mu? İndi alacağınız 3-5 milyardın da faydası olsun? Olmayacaq. Bütün korrupsiyonerlər, bütün oligarxlar hamısı yerindədir. 25 milyardı necə yeyiblərsə, böhran dövründə alınacaq bir neçə milyard da həmin qaydayla yeyiləcək. Xalq onu da soruşa bilər ki, tutalım, xarici borçları 25 milyard dollardan da artırdınız. Etdiniz 30 və ya da daha çox milyard. Bəs o borçları kim qaytaracaq? Yazıq deyilmi bizim evlatlarımız? Gələcək nəsillərin neftdən gələn gəlirlərdəki payını dağıtdınız. Üstəlik öz üzərlərinə bu qədər xarici borç yükləmək nəymiş? Azərbaycanda illərlə formalaşmış broker sistemi xeyli təkmilləşdirilib və sərhəddə ikinci sərhəd yaradılıb. Gömrük Komitəsinin sədri Aydın Əliyev ANS-ə müsahibəsində də bu faktı etiraf edib. Bəli, etiraf edib və onların fəaliyyətinin qeyri-qanunu elan olunmasının mümkünsüzlüyünü də deyibdir. Yəni, brokerləri sahibkarlarla müqavilələr bağlatmağa məcbur etməklə gətirdiyi maldan götürəcəyi ehtimal olunan gəlirin ən azı 60-70%-ni əvvəlcədən məcburi alınması faktiki qanunla tənzimlənir. Məhz bu səbəbdən də komitə sədrinin dediklərindən belə alınır ki, gömrük komitəsi brokerləri qovun tələbini yerinə yetirə bilməyəcək. Çünki ortada qanun var, qayda var. Qeyri-rəsmi məlumatlara görə 2006-cı ildən fəaliyyət göstərən Transbroker, MMS-inin 5000-ə yaxın əməkdaşları var. Gömrük komitəsinin isə 3000 əməkdaşı olduğu deyilir. Ayrı-ayrı oligarxların maraqlarına xidmət edən brokerlər sabotaja əl ata bilərlər. İdxala və istehsala böyük ölçüdə nəzarət edən oligarxların öz aralarında gizli şəkildə razılığa gələrək ölkəyə illərdir gətirdikləri müəyyən ərzaq mallarını ambarlarda gizlətdikləri, daha doğrusu qiymətlər sərf etmir bəhanəsi ilə bazara çıxarmayacaqlar barədə xəbərlər yayılır. Məlumata görə yenə də sahibkarların yüklərinin ölkəyə ən yaxşı, ən müxtəlif bəhanələrlə buraxılmaması ilə bağlı şikayətlər səngiməyir. Bu isə oligarxların monopoliyanın ləğvinə qarşı müqavimət göstərdiklərini daha da sübut edir. Azərbaycanda çörək qonşu ölkələrdən bahadır. Rəsmi təbliğatda buğda, un, sonra 50 kiloqramlıq bir kisə əla növ buğda onun pərakəndə satış qiymətinin 23-24 manata dək indiyi deyilir. Ancaq əslində onun qiymətinin enmədiyi bildirilir. Çünki əvvəlcə onun qiyməti heç bir səbəb olmadan 10 manat qaldırıldı. Sonra da 6 manatlıq bahalaşma oldu. Əvvəlcə qiyməti 55% qaldırdılar. Hökumət müdaxilə etdikdən sonra 35%-lik artım qaldı. Adını da qoydular ki, onun qiyməti kəskin düşübdür. Bəzi kütləvi informasiya vasitələri, orqanları monopolistlərə istinadən xalqı arxain etməyə çalışır ki, bəs narahat olmayan un 35 manata qalxmayacaq. 55% manatın devalvasiyasından da çox idi. Daha hara qədər qalxacaq ki? O ki, qaldı hazırki qiymətlərə, bizim alış-veriş etdiyimiz marketdə 58 qəpikdən aşağı pərakəndə un yoxdur. Bir ara 48 qəpiyə vardı. Onun da qurtardığını dedilər. Deməli, marketdə unun pərakəndə qiyməti ilə bir kisə indi 29 manata başa gəlir. Məlum oldu ki, bahalaşmadan əvvəl də kilosunu 40-45 qəpikdən alırmışlar. Dünyanın düz vaxtı kisəsi 20-22,5 manat imiş. Əgər o 48 qəpikli yenidən bizim marketimizdə peyda olsa, bizim onun kisəsi 24 manat olacaq. Hələlik isə 29 manat olaraq qalır. Rejimin müsavat fobiyası.
Əslində, avtoritar rejimin iş qaydasını təhlil etmək fikrim yox idi. Onsuz da, ölkədə bu qaydaların nədən ibarət olduğu və hansı ağır şərtlərlə tədbiq olunduğunu təkbizlər yox, bütün dünya bilir. Hakimiyyət elə bir situasiya yaratmağa çalışır ki, dərin iqtisadi böhran yaşayan əhali nə edəcəyini şaşırsın və qismən də olsa buna nail olur. İntriqalarda mahirdirlər. İdarəçiliyə gəldikdə isə rejim iflic olub. Dünya bazarlarında neftin qiymətinin düşməsi ilə bərabər milli sərvəti talan olunmuş və büdcəsi ancaq neft gəlirlərindən asılı olan ölkəmizin iqtisadiyyatı çöküb. İllərdir hakimiyyətin apardığı yarıtmaz iqtisadi və siyasi kurs fiaksoya uğradı. Zamanında müxalifətin verdiyi proqnozlar özünü doğrultdu və qeyri-neft sektorunun tamamilə sıradan çıxarılması indi ağır fəsadlara özünü biruzə verdi. Repressiya çıxış yoludurmu? Bölgələrdəki aksiyaları hakimiyyətin şousu sayanlar, bunu böhranın yaradacağı vulkanın təsir gücünü azaltmaq, güya siyasi hiləgərlik göstərərək oyunları müxalifətə, bilavasitə müsavata bağlamaq istədiyini deyənlər də var. Bu aksiyaları əhalinin hakimiyyətə qarşı kör təbii etirazı kimi qəbul edənlər də var. Amma hər bir halda rejimin bir müsavat fobiyası ortadadır. Gözə çarpandı bu. Böhranı aradan qaldırmaq əvəzinə repressiyalara rəvac verirlər. Müsavat başqanının Bandoteldə çağırmaqla kifayətlənmədilər. Bölgələrdə müsavatçıları baş bayrağı təhdid edirlər. Onlardan aksiyalarda iştirak etməmək barədə iltizam istəyirlər. Əgər aksiyalar baş verərsə, məsuliyyət daşıyacaqları barədə xəbərdarlıq edirlər. Çünki rejim etirazlar artıraqsa, müsavat tərəfdarlarının fəallaşacağından qorxurlar. Müsavat xofunu gizlədə bilmirlər. Amma rejimin müsavada təzyiqi artırsa, əhalinin müsavata rəğbəti də artacaq. Bu, təbii haldır. ABŞ-ın Özəl Kəşfiyyat Araşdırmaları Mərkəzi, Mərkəzi Kəşfiyyat İdarəsinin kölgə strukturu kimi tanınan Stratfor bu arada sanki hakimiyyətə xəbərdarlıq edir. Stratfor öz təhlilində müsavatın regionlarda baş qaldırmış etirazlarından yeni tərəfdarlar toplamaq, hökumətə təzyiqləri artırmaq üçün necə istifadə edəcəyini izləməyi təklif edir. Müsavat bu narazılıqdan istifadə edəcək ya yox? Sualı tək bizdə yox, okeanın o tayında da müzakirələrə səbəb olur. Bütün diqqətlərin müsavata yönələcəyi deyilmişdi, doğru çıxdı. Prinsipial mövqe, hadisələri doğru dəyərləndirmək bacarığı, hər zaman xalqın maraqlarını əsas götürmək prinsipi və ən ağır vəziyyətdə belə maksimum fəallığın göstərilməsi öz nəticəsini göstərməli idi. Göstərdi də. Qəşəydi, qəşəydi, qəşəydi.
qaşaydı. Ay çiçəklərin sinər üstə qaşaydı. Selam aziz izleyiciler. Bugünkü verilişimizin zaman, dünya ve hayat rubrikasında verilişimizin daimi konuğu ve aparıcısı, ustad,
Çəkər Yağan yine de studiyadadır. Bugünkü verilişimizin əsas mövzusu İranla bağlı sanksiyaların götürülməsi barəsində olacaq. Həm də ki, əlbəttə ki, region məsələləri Azərbaycan bizim nöqtəyi nəzərimizdədir. Əziz ustad, xoş gəlmişsiniz yenə. Xoş bulduk. Ustad, bugünkü mən elan elədim, yəni əsas bizim mövzumuz İran necə deyərlər və sanksiyalar. Yəni İranın üstündə biz bilirik ki, ayın 16-sında səhv eləmirəmsə, yanvarın 16-sında bütün qərb dövlətləri ki, ona bu neçə il ərzində sanksiya elan eləmişlər, yəni embargo deyirlər, sanksiya deyirlər və o bütünlüklə tam sürətdə götürüldü. Və ilk sualım sizə mən çox xahiş elərdim. Əvvəla sanksiya nədir, embargo nədir? Yəni bunlar bu terminlər ki, bizim həyatımızda 20-ci əsrdə biz bunları gördük. Əvvəllər axı biz xəbərdar deyildik belə şeylərdən. Biz Sovet sizinlə Sovet insanıyıq. Bu barədə yəni tamaşaçılarımıza məlumatlandırarsınız. Sonra da indi söhbətimiz əsnasında suallar irəli gələn kimi biz sizə müraciət edəcəyik. Buyurun. Tabi İran'a karşı tatbik edilen bu embargonun daha sonra da müeyyidelerin yani sanksiyaların kaldırılması tarihi bir hadise. Hem İran için hem Garp ülkeleri için hem de yakın şarttaki devletler için. Çünkü bu embargo ve müeyyidelerin kaldırılmasıyla bölgede birçok devletler, Suriye olsun, Irak olsun, kendini daha da emniyette hissediyorlar. İran bu devletlere dost olduğu için Garp'la İran arasında münasebetlerin inkişafı siz demişken iyi olması. Evet, müspet olarak bu Irak'a da, Suriye'ye de, Lübnan'a da, hatta Filistin'e ve Basra Körfezi ülkelerine de müspet şekilde aksedecektir. Bu neden kaldırıldı? Bunun kaldırılmasının başlıca sebebi 2015 yılının 14 Temmuz'unda Birleşmiş Milletler Teşkilatı Güvenlik Konseyi'nin 5 azası yani Amerika, Fransa, İngiltere, Çin ve Rusya ile Almanya ve İran arasında imzalanan nükleer anlaşmadır. Bu anlaşma gereği İran nükleer silah üretmeyeceğini taahhüt etmişti. Bu anlaşma imzalanır imzalanmaz İran'a uygulanan embargonun kaldırılmasına imkan tanınmıştı. Embargo ne anlama geliyor? Embargo İran'ın dış dünyadan hem siyasi hem askeri hem ticari bakımdan tecridi anlamına geliyor. Bütün münasebetler kesilmişti. İran'a ihracat yapılamayacak, İran malları ihraç veya ithal edilemeyecek. İran'da herhangi bir şirket yatırım yapamayacak. Yani fabrika kurmak, investisyon İran, koymak. Evet. Böyle. Müeyyideler de bu sanksiyalar İran'a ekonomik, ticari ve mali bir de finansi alanlarda, sahalarda kullanılıyordu. Mesela İran yolcu teyyaresi İran'a satışı yasaktı. İran alamıyordu. İran'ın Garp ülkelerinin bankalarında bulunan 100 milyar dolarlık mevduatı dondurulmuştu. Dondurulmuştu.
bu parayı kullanamıyordu. İran'ın petrol yani neft üretimine kısıtlama getirilmişti. İran bu embargodan önce günde 2 milyon varil diyorlar. Varil Türkçe. Türkçesi varil. Ve 2 milyon varil petrol üretirken bunu 1 milyona düşürmüş ve senede 100 milyar dolar da zarara uğramıştı. İran'la ticari ilişkiler tamamen kopuktu. Hiçbir yatırım da yapılmıyordu. Bu nükleer anlaşma imzalanmasından sonra Uluslararası Atom Enerjisi Ajansı İran'ın vermiş olduğu taahhütlere uyduğunu, dolayısıyla embargonun kararlaştırması gerektiğini açık beyan etti. Bunun üzerine de Avrupa Birliği Dış İlişkiler Komisyonu, Komisyonu Şurası veya Konsey'i daha doğrusu, kusura bakmayın yanlış söyledim, Konsey Şura anlamına geliyor. Aynı içinde bulunduğumuz yılın 16 Ocak ocağında İran'a uygulanan embargodan sonra sanksiyaların yani müeyyidelerin de kaldırıldığını söyledi. Bunun üzerine İran tarafı çok memnundu tabii bu beyanattan. Garp memleketleri de haddinden fazla memnundular çünkü regionun en önemli ülkelerinden biri İran. Bununla münasebetiniz olmazsa regionda siyasetinizi yürütemezsiniz. Yani yürütmüş olduğunuz siyasette hedefe ulaşmak çok zor olur. Çünkü İran'ın reaksiyonuyla, tepkisiyle karşılaşacaksınız. Bu açıdan bu şeyin Garp, Almanya, İngiltere, Fransa, İtalya, Amerika Birleşik Devletleri için de çok önemliydi. Onun için kendileri de, Garp devletleri de çok memnun oldular. Hatta Amerikan Dışişleri Hariciye Nazırı John Kerry memnuniyetini açıkça beyanatla dile getirmişti. Bu sanksiyaların kaldırılmasından sonra İran Cumhurbaşkanı Hasan Rouhani prezidenti 17 Yanvar'da Amerikan şirketleri de dahil olmak üzere ecnebi şirketlere İran'da yatırım yapma çağrısında bulundu. Yani onları investisyon koymaya çağırdı böyle. Ve İran hemen Fransız şirketi Aerobus'tan 114 yolcu teyaresi alacağını beyan etti. Siparişi vermişler. Ayrıca ABD'den Boeing uçakları da alacak. Savaş uçağı değil ama. Petrol üretimi de günde 1 milyon varilden 2 milyona yükseltecek. Ayrıca Garp ülkelerinin bilhassa Amerika bankalarında dondurulmuş olan 100 milyar dolar İran'a devredilecek veya bu dolarları dışarıda kullanma imkanına da istifade edelim. Hatta 38 ülkeden farklı şirketler, devlet adamları, nazırlar İran'a gelmeye hazırlanıyorlar. İran Prezidenti Rouhani de yanılmıyorsam Fransa ve İtalya ziyaretine hazırlanıyor. Yani münasebetler bir hayli müspet. Yalnız bundan rahatsız olan ülkeler de var. Böyle. Bunların başında Suudi Arabistan, Katar, Kuveyt, Türkiye de geliyor.
belki Azerbaycan da olan içinde. Azerbaycan gerçi tebrik etmiştir. Elbette. Ama pek memnun olacaklarını zannetmiyorum. Çünkü İran neft üretimini 1 milyon günde 1 milyon varilden 2 milyona çıkarırsa neft fiyatları dünya piyasalarında düşecek. Yani İlham Aliyev ailesi hiç memnun olmaz. Çünkü o elde edilen kazancın önemli bir kısmı herhalde ki bu İlham Aliyev'in ve ailesinin kasasına giriyor. Bəli, bu Azerbaycan, Azerbaycan nefti elbette ki onların şahsi mülkü kimi onlar istifadə edirlər. O, xalqa bundan heç nə qalmır. Onun için Azerbaycan xalqa heç nə itirmir. Mesela onda yetmir. Mesela onda gelir, yani bir burada sual irəli gəlir. Ustad, biz bilirik ki bu İrana neçə illərdir bu embargolar qoyulmuşdu. Evet. Və İran dövləti baxmayaraq ki bu embargolara bu çox belə gözə çarpacı dərəcədə bu onun iqtisadiyyatına zərbə idi. Amma İran dövləti sarsılmadı, biraz da inkişaf elədi. Biz gördük ki hətta o az qala atom enerjisi istisal edildi. Bundan sonra bu onlar gördülər ki daha İran atom enerjisini daha istisal edir. Bunu evet. Onlar məcburiyyətdə qaldılar ki yəni gəl bu İran bu İrandır da, bu İrandır. İrandan başqa cürə danışmaq olmaz. Və İranın siyasəti, ağıllı rəhbərləri, indi İranın dini rəhbəri Seyid Əli Həmneyi, özü bilirsiniz ki, bəli, Seyid Əli Həmneyi bu çıxışında belə bu embargo ilə, sanksiya ilə bağlı dedi ki, yəni Amerikanın bu sanksiyaları ləğv etməsi yəni bizi aldada bilməz. Biz bilirik ki, onlar hansı hilələrə əl atırlar. Yəni İran İrandır. Yəni İranın siyasəti çox güclüdür, İranın siyasəti ağıllıdır. Çox maraqlıdır ki, bunlar yaşayırdılar. Amma indi gör, bu Azərbaycanı hələ elan eləməyiblər bu sanksiyonu. Onun haqqında hələ söhbətlər gedir, ölkə çökür. Biz birazdan sonra bəlkə bu söhbətə indi qayıtdıq. Söhbətimiz əsnasında ölkədə vəziyyət çox pisdir, aclıqdır. Demək olar ki, insanlar bir qarın çörəyə möhtacdır. Yəni bu ölkədə 150 milyarlarla sayırlar, milyarlarla sayırlar, neçə milyar pullar çıxardılıb və pulları aydın məsələ ki, adi xalq çıxartmayıb. Pulların çıxartmağı bu işin başında ölkə rəhbəri özü durur. Əgər onları necə deyirlər, ölkə adlandırmaq mümkünsə, yəni bunlar bir dəstə cinayətkarlardır. Gəliblər bu ölkəni alıb hələ və insanları talayırlar. Məsələ onda gedir ki, İran 75 milyon əhalidir. Azərbaycan isə 9 milyon deyirlər. İndi bəlkə də orada 3-4 milyon əhali qalıb qalmayıb. Ona görə ya Avropazlarda qaçıb çoxsu bir qismi türmədə məhbəsdirlər. Bir qismi də ki Rusiyada da orada burada yəni başlarını cirliyirlər, yəni qarınlarını doydururlar, yəni özlərini özləri üçün bir gün ağlayırlar yaşamaq üçün. Amma İran baxmayaraq ki o boyda dövlət və İranın gəlliyi ilə Azərbaycanın nefti ilə insanlara əgər vuranda Azərbaycan yerə indi çox irəli gedəydi, inkişaf eləyirdi. Azərbaycan evet, inkişaf eləmədi və sanksiyaların adını eşidən kimi çöktü. Çox maraqlıdır. Bu İranda nəyə görə belə inkişaf getdi? Baxmayaraq ki bu axı siz bir bu mütəxəssis kimi bu bunları nəzərdən keçirmisiniz, bunları analizə etmisiniz. Bu barədə nə deyə bilərsiniz? Bu hansı amil İrana kömək elədi ki, İran bu neçə illər bu sanksiyanın əlində, yəni öz xalqı, biz özümüz görürüz, siz bəlkə İranda olmamışsınız, mən orada olmuşam. Yaşayış çox yerlərdən yaxşı idi, yəni mən olduğum yerlərdə. Ben de birkaç kez İrana gittim. İrana kimsə kömək, yəni yardım eləmədi. İranlılar kendi kendilərinə yardım etdilər. Özellikle rehberlerin İran halkını düşünerek hareket etmesi İran'ın bütün bu embargolara, sanksiyalara karşı dimdik durmasına vesile oldu. Sanksiyalardan laf açılmışken bunun bir de tarihine değinelim. İran devrimi 1979'da olmuştu. Böyle. Bundan bir yıl sonra 1980'de Amerika
ilk ambargoyu uyguladı. Ardından da tabii sanksiyalar geldi. Sonra Amerika'nın peşinden diğer Avrupa ülkeleri gitti ve İran'ı tecrit ettiler. Yani bu embargolar ve sanksiyalar 35 yıldır İran'a karşı tatbik ediliyor. Son 12 yılda da 2004'ten itibaren bu sanksiyaları ve embargoyu uygularken İran'ın nükleer atom enerjisi programını bahane ettiler. Bu nedenle uyguladılar. Fakat baktılar ki İran çok soğukkanlı harici siyaset izliyor. İran'la başa çıkamadılar. Dize getiremediler daha doğrusu. Mecbur oldular hem embargoyu hem de sanksiyaları kaldırmaya. Aslında Garp de ülkeleri bunu kaldırmaya mecbur olmuştur. Yani İran izlemekte olduğu soğukkanlı siyasetle hem Amerika'yı hem de Avrupa devletlerini bu embargoyu, sanksiyaları kaldırmaya mecbur etmiştir. Aslında bu İran'ın zaferidir, onların zaferi değil. Ancak onlar da kazançlı çıkacaklardır. Ayrıca bu sanksiyaların kaldırılması Irak için de çok mühimdir, Suriye için de mühimdir. Biliyorsunuz aralarında işbirliği var. İran, Irak, Suriye, Rusya ittifakı var. Burada zarar görecek olan işte tabii aslında zarar görmeyecek de kendileri öyle düşünüyorlar. Şu Suudi Arabistan. Amerika'nın gözünde değerini yitiriyor. Türkiye hiç memnun değil. Gerçi Davutoğlu beyanatta bulundu. Türkiye niye memnun değil? Türkiye'nin petrolü, nefti yoktu. Ya onun için değil, siyasi olarak memnun değil. İran'la Garp arasındaki münasebetler düzelirse Türkiye ikinci, üçüncü plana itiliyor. Türkiye onsuz da üçüncü plana. Zaten itilmiş. Suudi Arabistan'ın da daha gerisinde. Bu sefer tamamen tecrit edilecek duruma gelir. Beynelmilel alemde böyle. Onun için endişeleniyorlar. Sonra Suriye'ye karşı Türkiye'nin izlediği politika ile İran'ın izlediği politika taban tabana zıt. Türkiye ortamı kızıştırıyor. Hı. İran ise yatıştırmaya kalkıyor. Bunun için zaten İran'ın Türkiye'ye bakışı pek hiç müspet değil. IŞİD gibi terör örgütlerini, Nusra gibi terör örgütlerini destekleyen Türkiye'ye karşı İran'ın yakınlık göstereceğini sanmıyorum. Ona İran'ın ihtiyacı da yok. İran'ın başlıca sorunu şu müeyyidelerin kaldırılıp da Amerikan bankalarındaki 100 milyar doları kullanma hakkına sahip olması ve ülkede petrol üretimini iki kat artırması, 1 milyon varilden 2 milyona günde çıkarması. Bu ülke eğer böyle gider de Amerikalılar ve Avrupa devletleri herhangi bir fesatlık düşünmez, ortalığı karıştırmazlarsa İran'ın önünde yeni ufuklar inkişaf için, halkın refahı için çok geniş ufuklar açılıyor. Bölgemizde de bu müeyyidelerin ve sanksiyaların ve embargonun kaldırılması bölge ülkeleri içinde istikrar, barış, huzur ufukları Irak için, Suriye için, Lübnan için yine açılıyor. Öyle ki inşallah herhangi bir şey olmaz. Ustad, bu metbuat organlarında okudum. Ayrıca da internet saytlarında yazdılar ki bazı ben böyle çok dergiliğine demenize derler varmadım. Bəs İran hələ birinci bu sanksiyanın götürdüyü vaxtlarda birinci ikinci günlərində Ərəb ölkələrinin çox birjaları çöktülər. Elə yazırdılar. Yəni o neft satan ölkələr. Yəni bu nə qədər düzgündür bilmirəm bu belədirmi ya yox. Hər halda mən biraz bu işlərlə az maraqlanıram. Yəni başqa işlər var.
Bunun senetkarları, mütexəssisləri var, onlardan soruşmaq lazımdır. Hər halda siz bu işlə məşğulsuz, bilirsiniz. Yəni bu İranın, yəni bugünkü gündə biz bilirik ki, bu sanksiyalar ki götürülür, bunun evet. əl-qolu ki açıldı. Onsuz da İran yaşayırdı. Onsuz da İran, ona görə İran dövləti, dövlət başçıları belə deyirlər. İran ölkəsi belə deyir. Deyir bizim ən ümdə, ən qiymətli şeyimiz, ən qiymətli bizim üçün olan bizim xalqdır. Yəni orada fərqi yoxdur. Orada bilirsiniz, çoxlu millətlər var. Biliyorum, biliyorum. Türk deyəndə var, giləklər var, talışlar var, bəluclar var, yazqulanlar var, farslar var, ərəblər var. 2000-ə yaxın ərəb var. Yəni bütün bu millətlər İran demək olar ki, dünya sivilizasiyasının, dünya millətlərin beşiyidir. Bütün dünya tarixi orada yatıb. İran, İraq, İraqı xarab elədilər. Amerikalıların evet, xarab elədilər. İndi demək istəyirəm, bu göstərdi ki, bu ölkə yəni öz xalqı ilə rəhbər, öz xalqı ilə əgər öz xalqı üçün çalışırsa, özü üçün yox, o ölkə təcrid edilməsinə baxmayaraq, yəni beynəlxalq evet. aləmda, Allah əlbəttə bu pis şeydir, edilməsinə baxmayaraq əlbəttə, təcrid etmək pis şeydir, insanların gedişatı, gəlişatı, başqa-başqa şeylər, sonra şəxsi insanlar bunlardan ziyan çəkir, sonra internet hətta, internetin sürəti hətta İranda yox idi. Ona görə bunlar hamısı bu sanksiyalarla bağlı idi. İndi nə dərəcə, yəni İran bu qədər bunun sanksiyası götürməz, yəni bu ərəb ölkələrini nə qədər çöktürəcək ki, bu həqiqətdirmi, yoxsa elə onlar belə necə deyirlər, gözü görməzliyə bunu salıb belə edirlər? Arab ölkələrini çöktürəcəyini sanmıyorum. Çünki bu Arab ölkələrinin İranla zaten münasəbətləri ticari, ekonomik pek yox ki, İrandakı müeydələrin, sanksiyaların kaldırılması onları menfi şəkildə etkiləsin. Burada bir məsələ var, bu Arab ölkələrinin birjalarındakı dolarlar neft satışından elde ediliyor. Aha. Şimdi İran sanksiyaların kaldırılmasından sonra günde 1 milyon baril yerine 2 milyon baril neft çıkaracak olursa neft fiyatları dünyada düşecek. Ondan korkuyorlar. Çünkü Azerbaycan'da hani neftten elde edilen bütün kazanç gelir bu İlham'ın ailesine gidiyor ya, Suudi Arabistan, Kuveyt, Katar gibi ülkelerde de emirlere, Suudi Arabistan krallığına, onların ailelerine gidiyor. Orada da halka belki biraz bir şeyler veriyorlar. Bu ona göre o çok tesis gelir de onlardan mesleğe alır. İşte ondan korkuyorlar. Yoksa o bu Arap ülkeleri halklarına tesir edeceğini hiç sanmıyorum. Bilakis eğer bölgede, regionda huzur, istikrar, barış olursa bundan faydalanacak olan o halklardır. Ben, Suudi Arabistan halkı, Kuveyt halkı, Bahreyn halkı, işte ne bileyim Arap Birlikleri halkı. Onları da saymıyorum artık. Aha. Çünkü onlar şikayetçi değil. Aha. İran'dan sanksiyaların kaldırılmasından, embargonun kaldırılmasından şikayetçi olan şu Suudi Arabistan ve onun etrafındaki ufak tefek devletler, Kuveyt, Muveyt gibi. Yoksa bölgede huzur olursa onların faydasınadır. Yani bütün bölge ülkelerinin ve aynı zamanda Suudi Arabistan kralının değil, Suudi Arabistan halkının, Kuveyt halkının, Bahreyn halkının faydasını o. Ama bunlar halkın faydasını düşündükleri yok ki. Onlar ceplerini düşündükleri için kaygılanıyorlar. Yoksa ortada pek bir şey yok. Neft fiyatlarını da bu embargo kaldırılmadan önce zaten haddinden fazla düşmüştü. Bunu yapan da Amerikalılar. Rusya'yı zora sokmak için, hani Rusya da neft fiyatlarından, neftten kazanç elde ediyor büyük miktarda. Rusya'nın ekonomisini batırmak için Suudi Arabistan'a, Bahreyn'e, Kuveyt'e vesaire şeyi artırmasını söylediler. Neft üretiminin, neft fiyatları düştü. Rusya zor durumda kalsın diye yapmışlardı. Yani bu neft fiyatların düşmesinin mesuliyeti Suudi Arabistan ve o etraftaki o ufak tefek zengin neft
kaynakları olanların kendileri mesuldür. Bəli, şəxsi ciblərinə görə onlar narahatdırlar, xalqa görə narahat deyil. Aydın məsələdir, ustad, biz bilirik, əlbəttə biz istərdik ki, bu sözü siz bir mütəxəssisdən eşidək və bunu da eşitdik. Biz bunu bilirik. Bir de siyasi mesele var. Çünkü son zamanlarda Suudi Arabistan Başkanlığı'nda teröre karşı İslam İttifakı falan kurulmuştu. Bele. Aslında bu teröre karşı değil. Bu Şiilere ben, karşı. Şiye, İslam'a karşı değil. Asıl İslam'a hatta karşı. İslam'a karşı ittifaktır. İran'la münasebetleri Amerika'nın ve Garp ülkelerinin düzelecek olursa Suudi Arabistan da arka plana itilecek. Siyasi ağırlığını kaybedecek, ondan korkuyorlar. Ustad, indi bir sual da bu. Sanksiyon barasından sonra regionun başka yerlerine bazı sualları size vereceğim. Yani, Ustad, indi bu İran'dan bu aydın meselede bu sanksiyonlar götürüldü. Evet. İndi biz bilmirik orada ne söhbətler olub, her hatta bazı talepler koyulacak onların qabağında. Mən elə başa düşürüm. Belki de bu belə deyil. İran'ın sanksiya götürüləndən sonra biz bilirik ki İraq'da, bu yaxın şərq bizim regionda, Suriyada Amerika'nın marağı var. Yəni marağı odur ki, yəni Amerika istəyir ki oranı parçalasın, yəni oranın enerjisini istifadə eləsin. Başqa orada geopolitik maraqlar da var. İndi məsələ onda getmir. İndi məncə sizcə mən elə başa düşürəm, yəni biraz hətta qorxuram da. Yəni bu sanksiyaları ləğv edəndən sonra bəlkə İranın istəyirlər mövqeyini İraqda və İraqda biraz zəiflətsinlər. Yoxsa bu buna təsir eləməyəcək? Sizin fikrinizdəsiniz? Ben İran'ın mevkini zayıflayacağını zannetmiyorum. Bilakis daha da güçlenecek. Bu sanksiyaları kaldıran Garp devletleri herhalde bunu benden daha iyi bilirler. Eğer başka çareleri olsaydı kaldırmazlardı. Demek ki çaresiz kaldılar, mecburen kaldırdılar. Öyle ki İran'ın mevkisinin Suriye'de, Irak'ta zayıflayacağını sanmıyorum. İran'ın da Amerika'ya olsun, Avrupa devletlerine olsun taviz vereceğini zannetmiyorum. Bu sanksiyalar 16 Yanvar'da kaldırılmıştı. Bundan 24 saat sonra John Kerry'nin tebrik etmesine rağmen 24 saat sonra Amerikalılar yeni sanksiyalar İran'a tatbik etmeye başladılar. Ancak bu İran devletine karşı değil. İran o hansı sanksiyalardı ki usta? 11 İran şirketine karşı. Bahane de nedir? Ekim ayında, Oktyabr'da İran füze denemesi yapmış. Füze denemesi yaptı diye İran bu denemeye yardımcı olan İran şirketlerine, yani üretime katılan şirketlere sanksiyalar uygulayacaklar. Neden o zaman uygulamıyorlardı? Bu sanksiyaların kaldırılmasından sonra İranlı esirlerle Amerikalı esirler veya mahkumlar takası yapıldı. Amerikalılar İran'da tuttukları mahkumları İran'a teslim ettiler ve İranlılar da karşılığında Amerikalılara teslim ettiler. Buna zarar vermemek için Ekim'de yapılan füze denemesi bahanesiyle Ekim ayında, Oktyabr'da, Yanvar'da o şirketlere müeyyide uyguluyorlar. Ama bu sanksiyalar devlete uygulanan sanksiyalar değildir. İran şirketlerine... Yani şahsi, hemen şeydi, Hasan Keser Keser Keser. O şirketler ile devlet şirketleriydi. Yani şahsi de olsa yani onlar devlete... Yok, dış ticaretini, harici ticaretini tesir etmiyor. Ha. İran'ın siyasi tecritine imkan tanımıyor. Bu şirketler Amerika'da faaliyet gösteremez. Zaten o aydın şirketleri gidip de Amerika'da faaliyet gösterme gibi bir niyetleri de yok. Yani bu yalnız bir sanksiyalar silah satışında
İran'a herhangi bir talep, sanksiyonları kaldırırken talepte bulunmadılar. Ha. Çünkü İran bütün taahhütlerini yerine getirdi. Yalnız silah satışındaki sanksiyonlar 5 yıl daha kalacak. Aa, başa düştüm. Ve İran'da Amerika'dan zaten silah almıyor ki. Almıyor. Niye değil, onun silahı almıyor. Onun silahı kendisi zaten. O silah da verse orada bir tane şey kuracak, o silah sonra patlamayacak. O kendi roketlerini kendisi de yapıyor. Her şerde bir hayır vardır derler ya, bu embargoyu tatbik ettikten sonra İran kendi üretmediği, daha önce, daha evvelden üretmediği bazı malları, mesela roketleri, tankları falan kendisi üretmeye başladı. Bu sanksiyonların hayrı da bu olmuştur. İran kendi roketini kendi üretiyor. Ustad, indi istedik ki söhbətimizi necə deyərlər, evet, yekunlaşdıraq. Elbette regionda danışanda Azərbaycandan danışmamaq biraz... Biz bilirik ki siz Azərbaycanca mütəxəssis deyilsiniz. Siz əsas Türkiyə, İraq, evet, İran üzrə mütəxəssisiniz. Çox istərdik ki bir mütəxəssis kimi, hər halda deyir, Fərhada dağı göstər onu yarmaq üçün. Necə yarmağı lazım deyə göstər. O bacarır onu. Mütəxəssis kimi deyə bilərsiniz. Azərbaycanız bilirsiniz son vaxtlarda, demincə deyirlər 2-3 həftədir, bəlkə bir də bir aydır, son vaxtlar. Vəziyyət çox kəskin sürətdə dəyişilib. İnsanlar daha əlacsız qalıb, çıxıblar aksiyalara. Hətta mən eşitdiyimə görə bizim zonada insanlardan, bizim zonada, başqa zonada insanlardan hətta ov tüfənglərini yığıblar, hökumət yığıb, qorxurlar. Ov tüfəng nədir, nə edirsən? Və insanlara qarşı hərbi texnika yürüdürlər. Yəni Azərbaycan özü, yəni Qarabağda vuruşur. Qarabağda vuruşur. Füzuli rayonu var Qarabağdan, demək sərhəddir. Orada insanlar çıxıblar ki, acından ölürük. Bunlar ordunu yerdə bilər insanların üstünə. Orada bir elə bir yol ayrıcı var. Biri Şuşaya gedir. Evet. Biri Füzuliyə. Füzuli. Onlar çaşıblar Şuşaya. Yəni bunu hətta rəsimlərlə yazırlar. Yəni öz xalqını, yəni o ölkə rəhbəridir, onun öz xalqı. Biz bilirik ki, bunların öz xalqı deyirik. Bunlar düşməndirlər xalqa. Sadəcə olaraq belə deyirik. Yəni o dinc insanları hansı ki çıxıblar, acından ölürlər. Yəni hökumətə deyirlər ki, bəs biz neyinəyik, nə iş yeri var, nə o birisi var. Və bunlar ordunu, daxili qoşunlar yox, ordunu, hətta ordunu insanların üstünə yürüdürlər tanklarla. Vəziyyət çox pisdir, çox kritikdir. Və aydın məsələdir ki, bunlar hamısı Amerikanın sanksiyası ilə bağlıdır. Yəni Amerika hələ tətbiq eləməyib, eləyəcək. O hələ o gəlib çatmayıb, bunlar başladılar can verməyə, çöktülər. Aydın məsələ bu nəyə görədir ki, bu ölkə neçə illərdir, əgər xalqına istəsəydi, yəni bütün o neft dollarlardan müəyyən investisiya qoysaydılar, zavodlar tiksəydilər, rayonlarda o bəzi müəssisələr, yəni özünüz bilirsiniz də bu dövlət əgər varsa, bunun hökumət hökuməti varsa, bu hökumətin konsepsiyası olmalıdır əhali üçün gün ağlatmaq. Bunlar nə baxırlar? Pulu qoyur İlham Əliyev və onun ailəsi, ətrafda olan cinayətkarlar ciblərinə. Xalqla ki, xalqın əksər hissəsi Rusiyalarda, Rusiya bazarlarında ya haradasa pul qazanır və bu pullarla o ailələrinə göndərirlər, dolanırdılar və insanlar da nə lazım, sakitli gedir. Azərbaycanda xalqın bir xasiyyəti var. Onların qarnı tox olsa, çörəkləri olsa, onlar dinməzlər. Artıq gəldi məsələ deyiləndə çörəyə. Çörək də yox. Qiymətlər neçə dəfə artdı, manat çöktü. Yəni sizin fikrinizə bir mütəxəssis ki, mən çox danışdım ki, ona görə ki, mən biraz bu Azərbaycanla çox əlaqəliyəm. Yəni çox gündəlik, mən həmişə tüm mətbuatları izləyirəm və bu və ya digər halda əlaqələrim var. İndi sizcə bu Azərbaycana bu tətbiq edilən bu sanksiya nə vəd edir bu ölkədə yaşayan bu yazıq insanlara? Sanksiyalar
tabii Azerbaycan'da yaşayan halklara herhangi bir şey vaat etmez. Yalnız bu sanksiyalar vasıtasıyla İlham'ın ve ailesinin elde ettiği dolarlar azalır. Bu da onun daha şiddetle halkını ezmesine yol açar. Eğer diktatörler harici dünyada sıkıştırılacak olursa şeyini, intikamını memleketteki halklardan ve bir de özellikle bilhassa da azınlıklardan alırlar. Yani Azeri halkının durumu zor demiştim. Ben zor olduğuna inanıyorum. Ama azınlıkların durumu, avarların, tatların, talişlerin, lezginlerin durumu daha da giderek zorlaşır. Amerika'nın sanksiyaları hiçbir zaman herhangi bir ülkede halkın faydasına olmamıştır. Onları alakadar etmez halk. Aç mı kalmış? Aydın meseledir. Ancak ahırıncı megamda halk azap çeker. Yani bunlar... Onları aslında ilgilendiren kontrolden çıkmış olması. Eğer bir rehber, devletin başında olan kişi tamamen mafyayla, korupsiyayla iç içe girmişse onu kontrol etmek daima zorlaşır. Bu Amerikan sanksiyaları da başlıca hedefi İlham Aliyev ve çevresindeki nazırları, vekilleri vesaire, iktidarı daha doğrusu hükümetle beraber kontrol altında tutabilmek içindir. Yoksa Amerikalıların başka derdi yok da Azerbaycan'da yaşayan halkın dertleriyle mi uğraşacak? Onlar hiç elbette uğraşmaz. Elbette ki, elbette. Sonra Azerbaycan'ın bir devlet olarak regionda pek öyle büyük ağırlığı da yok. Biz tabii bazen neden İran'a ambargo uygulanıyor da Azerbaycan'a uygulanmıyor diye soranlar olabilir. İran büyük bir devlet. Evet. Regionun en güçlü devleti. Nüfuzlu devleti. En güçlüsü de. Böyle. Kalkıp da Azerbaycan'ı İran'la mukayese etmek onun önemi de yok. Yani batsa bile regionda hiçbir şeye, siyasi akıma tesir bile etmez. Elbette bu İran, Azerbaycan denilen bu torpak ki var, bunlar elbette cürbecür tarihler özler için gruplar. Bu İran'ın geçmiş torpağıdır. Yani biz bunu bilirik. Evet. 200 yıl bundan evvel Rus-Fars muharebesi dövründe Derbende zaten bu İran'ın terkibinde olup ve Çar İmperiyası bunu ilhak eledi. Gelip çıktı, getirdik İran'a, bilirsiniz sonra neler oldu. Ve orada onlar imzaladılar ki yani bu torpakları, talış torpağı iki yere bölündü, özünüz bilirsiniz. Evet. Yarısı kaldı, bir hissesi kaldı İran serhadı, bir kaldı İmperiya, Rusya İmperiyası, Çar İmperiyası tarafında ve Türkmençay biraz sonra Gülistan Sürt mukavileleri bağlandı ve o mukavilelerde punktlar var. Birinci punktlar ikisinde de yani talışlar bağlasında yani onların evet. Devletçiliği var. Ve bu punktlar elbette Çar Rusyası devrilenden sonra komünistler gelenden sonra köbutcasına bunlar pozuldu. Aydın mesele de Rusya tarafı tam ihtiyarı var. İran tarafı indi birazdan sonra İkinci mukavilenin vakti kurtarır. Vesadat kaldırsın ki bes benim torpağımdı. Bu 200 yıllığa biz mukavile bağlamıştık. Mukavile sona yetti. Ve elbette ki Azerbaycan'ın mukadderatı orada hal olunabilir. Ve indiki orada oturan o cinayetkarlar ki var gelirler. Bu veya diğer yolla gelirler. Hükümeti zapt edebilirler. Ve halkı eliye alındı. Ne eylesin? Başında bir papağan olan kalmıyor Azerbaycan'da. Kimin biraz hareketi var çıkıyor oradan. Kalanlar da ki orada... Elillerdi, hastalardı ya da ki kimsenin haradasa içtiyse dolandırır özün gücünden. Bir de kadınlar da onlar ne edebilir? Ve elbette ki bu çok ağır günler gözleri Azerbaycan'ı. Yani Azerbaycan halkı biz istemezdik. Halk elbette insanlar hamısı yazdı. İnsanlar hamısı yaşamak istiyor. Her bir insanın yaşam hakkı var. Yani bu insan yaşamalıdır. Bunlar ise insanları böyle bugüne koyurlar, bu köke salırlar. Hatta ben dün bana haber geldi ki Bakı'da indiki bu hercimercilik başlayıp
insanlar ki aksiyaya kalkırlar. Bakı'da başlayıblar özbaşınalığa. Bəli, bəzi biznesmenlər orta var biznesmenlər. Ya kimin bir ara pul parası varsa, onları saxlayıb polis şöbələrinə aparırlar və pullarını soyurlar. Allah orada falan qədər gətirdirlər, buraxırlar. Belə işlərlə məşğuldurlar. Yəni bu nəyi göstərir? Ya bunlar qaçmaq istəyir, ya da ki bunlar insanları tam insan yoluna qoymurlar. Yəni belə bəlalar var Azərbaycanda. Oraya siz bunu bəlkə də bunlardan biraz xəbərsizsiniz. Yəni siz böyük maşdabda baxırsınız. Mən demək istədim ki, məhz elə Amerikanın Azərbaycan hökumətinə qoyduğu sanksiyanın birinci əzabını o sadəxal çəkir. Təbii. Ona görə ki, onlar üçün fərqi yoxdur. İlhamın əgər vardırsa, 10 milyardı məsələn deyək. Evet. Olacaq 5 milyard, fərqi nədir? O pul hələn puldur. Ardından ki, ölməyəcək. Amma o yazıq millət ki, 100 manat pensiya alırdı, təqaüd alırdı. O 100 manata indi heç nə ala bilmir. Hətta yumurtanın qiymətini neçə qaldırırlar. Çörəyin qiymətini qaldırırlar. Mənə vəziyyət pisdir. İndi söhbəti mən elə bilirəm ki, yurtdaşlarıq. Mən çox danışdım bugün. Ustad, üzr istəyirəm sizdən. Yox, rica edirəm. Biz elə bilirik ki, hələ indi İran üstündəki bu sanksiyalar götürdü. Hətta bunun müsbət keyfiyyətlərini biz görəcək. Yaxın şərdə, yəni İraq, Suriya problemləri yavaş-yavaş həll olunacaq. Əlbəttə ki, yaxın şərdə bunlar həll olundan sonra bəzi sakitliklər meydana gələcək və əlbəttə sülh bərar olacaq. Və əlbəttə ki, burada Rusiyanın da mövqeyini biz gərək dəstəkləyək. Rusiya həqiqətən burada böyük işlər gördü və Rusiyanın birbaşa müdaxiləsi Suriya probleminə Amerikanın demək olar ki, biraz da məcbur etdi və Rusiyada evet, özü görürüz Lavrovun böyük siyasətçi kimi apardığı siyasəti, özü bilirsiniz, bu böyük şəxsiyyət Rusiyanın xarici işlər naziridir və xarici siyasəti ki, bu saat indi Rusiyanın Putinin başçılığı ilə Lavrov, yəni bu iki tandem, Putin, Lavrov çox güclü tandemdir. Yəni bunlar Rusiyanın gələcəyinə böyük parlaq gələcəyinə, yəni regionda bütün sülh bərqərarın olmasına bunların bu tandemin kömək olacaq. Və bununla da elə bilirəm ki, ustad, sözünüz varsa yenə deməyə, axır sözünüz nədir? Yəni, yox, sən zaten hər şeyi söylədin. Ruhaninin Fransa, Avropaya yapacağı ziyarətlər çox mühimdir. İnşallah ziyarətlər başarılı geçər. Başarılı geçər də Batı, Qarp dünyası və İran arasında münasibətlər düzəlirsə, region ülkeleri de Irak olsun, Suriye olsun, Libya olsun, hatta Filistin bile bundan çok faydalanırlar. Belki de istikrarın temeli de atılmış olur böylece. İlham amin. Sağ olun ustam. Siz de sağ olun. Allah canınızı değmesin. Gözlerinde yine güne yokundu. Ben ne dedim, yüreğime tufundu. Bu adetti aralıkta söz ola. Gel barışa, niye küstün, niye ya? Bu adettir aralıkta söz ola. Gel barışa, niye küstün, niye ya? Yüreğimde hatireler uyandı, öten günler göz önünde dayandı. Bir olardı söhbetimiz, sözümüz, bir gülerdi yüreğimiz, gözümüz. Bir olardı söhbetimiz, sözümüz, bir gülerdi yüreğimiz, gözümüz. Yanağını çiçeklerde aradım,
çemenleri saçın deyip daradı. Ay yüzüne dedim budur sabahı. Niye küstün, nedir benim günahım? Ay yüzüne dedim budur sabahı. Niye küstün, nedir benim günahım? Aynasılar gözlerindir dedin mi? Hoş nermeler sözlerindir dedin mi? İlk eşkime bir ceseni istedim. Ne edeyim ki dönük çıktı kısmetim. İlk eşkime bir ceseni istedim. Ne edeyim ki dönük çıktı kısmetim. Hatireler oyandı, öten günler göz önünde dayandı. Bir olardı söhbetimiz sözümüz, bir gülerdi yüreğimiz gözümüz. Bir olardı söhbetimiz sözümüz, bir gülerdi yüreğimiz gözümüz.